Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Avqustun 23-ünə gözlənilən hava şəraiti açıqlanıb. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən xəbərə görə Bakıda və Abşeron yarımadasında yağmursuz hava olacaq. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-24 dərəcə isti, gündüz 33-36 dərəcə isti olacaq. Bakıda gecə 21-23 dərəcə isti, gündüz 33-35 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz, şərq küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 19-24 dərəcə isti, gündüz 33-38 dərəcə isti, dağlarda gecə 10-15 dərəcə isti, gündüz 22-27 dərəcə isti olacaq.